Universitet və yaxud da məktəb dövrlərində heç də hər zaman özlərinə maraqlı və yaxud da faydalı olacağını düşündükləri mövzuları öyrənə bilməmiş şəxslər yaşayırlar bir yerə, ya da hamısı ayrı-ayrı belə bir konsept yaradıblar. O da personal curriculum adlanır. Yəni şəxsi kurikulumumuz. Bu nə mənaya gəlir? Yəni biz il ərzində, ay ərzində, həftə ərzində, nə bilim, növbəti 2 il ərzində oxumaq istədiyimiz, araşdırmaq istədiyimiz mövzuların siyahısını çıxarırıq və həmin mövzuları bir-bir araşdırıb oxumağa başlayırıq. Yəni onsuz da bəzi insanlar artıq bunu müəyyən bir şəkildə eləyirlər, amma buna personal curriculum adı vermək, onu bir disiplinə salmaq da deyək. Və mən istəyirəm ki, sizinlə öz şəxsi kurikulumumun müəyyən hissələrini vaxtaşırı bölüşüm. Bugün sizinlə bölüşmək istədiyim əslində bir kitab. Qonağımız Hüseynqulu Sarabskinin Köhnə Bakı adlı xatirələrdən ibarət kitabıdır. Mən bakalavr jurnalistika fakültəsində təhsil almışam. Buna görə deyirəm ki, həmin dövrdə biz 2 semestr, hətta deyəsən 3 semestr jurnalistika tarixi adlı bir dərs keçdik. Həmin dərsin çox böyük bir hissəsini biz əslində 20-ci əsrdə yaşamış, yaratmış və Azərbaycan xalqının belə deyək, halına ağlayan publisistlərin, jurnalistlərin yaradıcılığı haqqında öyrənirdik və ona görə də 20-ci əsr Azərbaycanla bağlı mən oxumağa daha maraqlıyam. Düzdür, Hüseynqulu Sarabski publisist deyil, amma onun bu xatirələr kitabı əslində İçəri şəhər, Bayır şəhər və ümumilikdə Bakılıların yaşamı haqqında çox ciddi, əhəmiyyətli informasiyalar verir. Yəni belə deyə bilərəm ki, şəxsi kurikulumumda 20-ci əsr Azərbaycanını həmin dövrün jurnalistlərindən, publisistlərinin qələmindən öyrənmək yer alır. Bəs növbəti qonağımız kimdir? Növbəti qonağımız Üzeyir Hacıbəylinin bu qalın kitabıdır. Burada biz onun məqalələrini, felyetonlarını, publisist məqalələrini, həmçinin məktublarını görürük və əslində bu kitab o qədər qalındır ki, mən əminəm ki, dediklərindən daha çoxunu görürük. Əgər almaq istəyən varsa, Tiaspress nəşriyyatı tərəfindən çıxarılıb bu kitab. Və bu kitabın da xətrinə dəyməyək, bu kitab isə Xan Nəşriyyat tərəfindən çıxarılmış Xatirə Ədəbiyyatı seriyasının 49-cu kitabıdır. Və icazənizlə media ilə bunu biraz əlaqələndirmək istəyirəm. Sözsüz ki, jurnalistlər və publisistlər artıq media ilə əlaqəlidirlər, amma mən nəyə görə bunları oxuyuram? Çünki biz media savadlılığından danışanda bir də media savadlılığının bacarıq sahələrinə danışırıq. Və bunun ilk hissəsi kognitiv bacarıq sahəsidir. Yəni biliklər üzərində media savadlılığı. Yəni mən bir media savadlılığı üzrə tədqiqat aparan və yaxud da təlimlər deyən insan olaraq, mən bugünkü medianı araşdıra bilmək üçün sözsüz ki, 20-ci əsr mediasını da bilməliyəm. Yəni, zərurət deyil, amma bilsəm yaxşı olar. Çünki biz bir media savadlısı kimi analiz etmə bacarığına sahib olmaq üçün əvvəlcə müəyyən biliklərə sahib olmalıyıq. Yəni, məsələn, mən belə bir misal verirəm həmişə. Fransa sabah miqrasiya ilə bağlı bir qanun qayda tərtib eləyir və qəbul edir deyək. Əgər biz fransızların miqrantlara olan yanaşmasını bilmiriksə, bu qayda qanunun nə mənaya gəldiyini anlaya bilərik. Və əgər bunu anlamırıqsa, media bu qanun qayda haqqında yazanda onların hansı birinin obyektiv olub olmadığını anlaya bilərik ki.